Əslində bu oturacaq qızdırıcılar bir lüks deyilmiş, bir tibbi zərurət imiş. Bir çoxlarımız elə bilirik ki, bunu almanlar tapıb. Avtomobillə dərindən maraqlılar bilir ki, 1930-cu illərin əvvəllərində Cadillac bu funksiyanı ortalığa çıxardıbdı. Lakin 1972-ci ildə isə Saab əməlli başlı bu funksiyanı təkmilləşdirib. Belə ki, o Skandinaviyanın adam donduran soyuqlarında sürücülər bel ağrısı çəkirmiş, əziyyət çəkirmiş. Hətta o mühəndisin özü də. Fikirləşiblər ki, neyniyək, avtomatik oturacaq qızdırıcı icad ediblər. Oturacağa bir dənə termostat qoyublar, dərəcəni oturacaq, ölçür. Müsbət 14 dərəcədən aşağı olanda qızdırıcını avtomatik qoşur, bel dəstəyi və aşağı oturacaq hissəsi birlikdə qızdırılır. 28 dərəcə müsbət dərəcəyə çatanda isə avtomatik sönür. Əslində yaxşıdır, sürücü yola fokuslanır, sən artıq əlavə düymə axtarmırsan, dərəcə tənzimləmirsən. İndi 3 səviyyəli dərəcələr falan çıxıb da. İndi siz nə fikirləşirsiniz? Bakının bu iqlimində, hava şəraitində bizə bu oturacaq qızdırıcı nə qədər lazımdır?